Mirvari xanım, son dönemlerde Azerbaycan'da insanların əmək hüquqları hansı dərəcədə qorunur və nəzərə alsaq ki, Bahar Enerjidə və digər neft şirkətlərində işçilərin kütləvi ixtisarına başlanılır? Bu indi ən vacib amillərdən biridir. Çox təəssüf edirəm ki, bu sahəyə toxunanda, bu insanların haqqını müdafiə edəndə o qədər də nə mətbu orqanları var, nə başqa əlaqəli qurumlar. Yadındadırsa, ötən ilin martında ölkə başçısının çıxışı oldu və qəti tapşırıq verdi ki, pandemiya dövründə ixtisarlar, işdən çıxarılmalar olmasın. Və biraz keçəndən sonra, yəni həmin ilin, 2020-ci ilin may ayında OPEC ölkələrinin, OPEC və yanaşı ölkələr, OPEC plus ölkələrinin qərarı oldu ki, gündəlik hasilatı aşağı düşsün. O cümlədən də Azərbaycanda gündəlik hasilatı aşağı saldı və çox narahatçılıq törəndi bu ürəyimdəki ixtisarlar başlayacaq. Bununla əlaqədar dövlət neft şirkətinin dəfələrlə bəyanatı oldu ki, biz heç kimi ixtisar eləməyəcəyik. Sözlərin üstünə durmalı yalan danışdılar. Və dekabrın sonu yanvar ayından başlayaraq işçilərin ölkədə kütləvi ixtisarına başladı. Və əsasən dövlət neft şirkəti ixtisarlara başladı və əvvəlcədən demişdim ki, 5000 nəfər iş yerini, 5000 nəfərə dək insan iş yerini itirməyə məcbur olacaq. Dövlət neft şirkəti amma çox hiləgər bir gediş elədi. Yəni, bəyan elədi ki, mən ixtisara salmıram ki, sayını azaltdığı idarələrin işçilərinə 3 təhlif verdi ki, ya sən 5 mislini əmək haqqını alıb gedirsən, o 5 mislini alacaq, aşağıda bir şərt də qoyulur, onu hansı ki, işçi görmək. Bu pulu aldıqdan sonra sən dövlət neft şirkətinin, onun tərəfdaşlarının elan etdiyi müsabiqələrdə iştirak etməyəsin. Qeyri-qanunudur bu. Özdən həmkarlar təşkilatı razılıq verir bunun hamısına. İkinci şərt ondan ibarət idi ki, sən proqrama qoşulursan, bu proqramda əmək haqqının 50%-ni alırsan və ancaq işdən çıxma ərizəsi yazırsan. İkisində də ərzi ilə çıxdı işçi, ixtisar görsənmədi. Proqramda da bunlar işçiyə verdiyi məlumata görə məşğulluq idarəsindən, bunlar çoxda salınacaq şirkət tərəfindən və müəyyən miqdarda əmək haqqını alacaqlar. Onu da xatırladım ki, işçidən sonra haqqında qanun var ki, işçilər ixtisar olunanda və ya tütlər ixtisar zamanı işçilər məşğulluq idarəsində çoxda dururlar. Mən onu xırdalamaq istəmirəm, 9 aya kimi müəyyən məbləqlər alacaq. Yəni, fərq yoxdur. İxtisara düşdünsə, sən özün gedib durursan məşğulluq idarəsində, işçi üçün fərq olmayacaq, dövlət neft şirkəti üçün fərq var. Mən işçini ixtisar eləmirəm ki, üçüncü halda isə ixtisara salınır işçi. İxtisara salınarkən əvvəllər bu ixtisardan əmri verilməmişdən qabaq, yəni ki, 2020-ci il may ayından etibarən mən onda hiss elədim ki, ixtisar olacaq. İşçilər arasında qeyri-qanuni imtahanlar keçirdilər. İşçilər attestasiya olunur ildə bir, bəzi işçilər də attestasiyadan azad olunurlar. Əslində, ixtisar aparılarkən, qiymətləndirmə aparılarkən bu keçirilən imtahanlar, ballar əsas götürülməməlidir. Çünki burada da tərəfkeşlik oldu, qohum əqrabanın saxlanılması, orada idarə rəisinin rəyi də müəyyən rol oynayırdı və s. Nəysə, dövlət neft şirkəti ixtisarlar apardı. İxtisarlarla yaraşı, onun tərəfdaş MMC-ləri qaldı, hətta qazın üzrə bir MMC də yaradıldı. Onun da müşahidə şurasının sədri Daşqın İskəndərovdur, vitse prezident, hansı ki, qohum əqraba sayına görə şirkətdə ən çox qohum əqrabalı bir insandır. Əslində qanunvericiliyə ziddir. Əslində qanunvericiliyə ziddir. Əlbəttə ki, mənə deyə olar ki, bəs nə olar ki, o da Azərbaycan. Amma başqalarına qarşı diskriminasiya da axı. Biz hesabatlarımızda da yazırıq ki, diskriminasiya burada dövlət neft şirkətini siyasi baxışlarına görə sadalamış nə ki və qohum bazlığa görə də sadalamış. Bir qohum ixtisara düşməyib. Dövlət neft şirkətini və demək olar ki, yuxarıda 12 vitsenin hesablamışı 60-a yaxın köməkçiləri var, müşavirləri, müavinləri, bir vitsenin nə qədər şifarqalqası olar. Mən onlara şifarqalqa adlandırım.
sadalamaqda məqsədim odur ki, sən aşağıdan insanları işsiz qoydun və yuxarıda heç bir özlərin dediyi kimi optimallaşdırma aparmadan. Həmin bir-birini təkrar edən idarələr, təkrar edən ümumcəklər, təkrar edən şöbələr və qohumbazlıq. Nə deməlim və 12 vitsənin qohumbazlığı ixtisarlı məsələsi tutun. Yəni, hərəsində ayrı katibəsi, sözcüsü, bak, bir vitsənin müşavirləri, mavinləri, referentləri, katibəsi, xadimələrdədir, sürücüsü, bir vitsənin, tək vitsənin bir 6-7 şparqalkası var, köməkçisi var. Mən yenə deyirəm, onlar da Azərbaycanlıdır, amma başqalarına qarşı diskriminasiya. Niyə müşavirə? Vitsənin niyə müşavirə olmalıdır? Niyə mavinlər olmalıdır? Onun kurasiyasında olan şöbələr var, onlar iş deyirlər. Sən əlavə, təzəldən müşavirə yanında otuzdurursa, müşavirlər də bilsiniz kimdir? Qabaqda idarə rəhbərləri işləyib, sonradan təqaüdə çıxan adamlardır. Boş qalmasın deyə müşavirə gətirdilər. Mütləq. Narahat bir Bahar Əməliyyat şirkətində sual verdi. Bahar Əməliyyat şirkətinin, Greenfield şirkətinin biz axtarıb tapa bilmirik əməli başı saytına. O Kamin adalarından keçib qeydiyyatdan. John Harkins'i tapa bilmirəm. Bakıdakı sahibi kimdir? Biz inşil, DHT-lər, bir təlimlər keçirdirdik, müzakirələr keçirdik ki, ölkədə benefisiyar sahibi haqqını qanun qəbul olunsun. Çünki hər şirkətin özünün qeyri-rəsmi sahibi var. İnformasiya əldə etmək haqqında qanunda da dəyişdirilədilər ki, sahibi soruşmağa komersiya sirridir. Və bu sahibi, Bahar Əməliyyat şirkətini, Azərbaycanda olan güclü sahibini mən tapa bilmirəm, yiyəsini tapa bilmirəm. Bu şirkət Azərbaycanda ən çox işçi hüquqlarını pozan, ən çox azğınlıq edən bir şirkətdir. Həmin şirkətin rəhbəri və orada olan vitsilərindən bərabər bu şirkətdə əmək haqları 6 ay geçirildi. Əmək müfəttişliyi də susdu, həmkarlar təşkilatı da susdu. Hansı ki, qum adasına yerə yolda qalırdı? Bəli, qum adasına neçə dəfə olan əmək haqqı da geçirilir, orada da qohumbazlıq kimi bir şey var, onu da tuta bilmirəm. Məsəl üçün, bu saat Bahar Əməliyyat şirkətində ixtisarlar başladı. Ona görə ki, o gördü ki, rövnət mənim ixtisar elədi, cəzasız qaldı, prezidentin tapışırıq bozdu. Mənə nə var? Yaxud da ki, onun ağası dedi ki, gəl, sən də ixtisarlara apar. Və bir təəccüblü məqam var ki, Şirvanda ilkin MMC-yə var. Qumadasında da agregatlar da var, özlərin var, Bakıda da özünün dəqiliyyat sexi var idi. Və Qumadasının Bakıdakı sahibi yəqin, Şirvandakı Hacı Qurbana məxsus ilkin MMC ilə müqavilə bağladı və Şirvanlı Bakı zığan həmin idarədə olan peşələr, avadanlıq, nəqliyyat və s. Qüya ki, ilkin MMC ilə bağlıdır. Və neçə dəfə dedim ki, mən məsələyə fikir verməkdir, araşdırmamalıdır, nəqliyyatların alınması, satılması və s. və ilaxı. Hal-hazırda nəqliyyat sexindən işçiləri ixtisara salır. İlkin MMC-ni niyə gətirmişdin? Niyə MMC-ləri, bu MMC-lər nədən ötürüdür? Olsun bu dövlət şirkəti olsun, yəni dövlət şirkətləri böyük səriyyətində, yəni Azərsudur, dəmir yollarıdır, Azaldır. Onların hər birinin tenderlər və digər müqavilələr üçün şirkətlər mövcuddur. Yəni, bu, hər kəsə sirr deyil. Və cəzasızlıq hökum sürür. Şirkətdə, MMC-lərində, şirkətdə, vitsilərində, general direktorlarında, idarə rəislərinin də özünün MMC-ləri var. Ötən il biz çox yazandan sonra optimallaşdırma qaraldı. MMC-lərin sayını apardı. Məsələn, 3 MMC-ni birləşdirib, o bir MMC-lərlə. Elə bir ki, qıraqdan onu görənlər axmaqdırlar. Həmin MMC-lər şirkətin, ya idarələrin, ya şöbələrin gördüyü işləri görürlər. Yəni, deməyim, ondan ibarətdir. Konkretləşdirək, deyirəm ki, məsələn, ölkədə, deməli, əmək qanunvericilərinin icrasına dövlət nəzarətini keçirən dövlət əmək müfəttişliyi. Dövlət əmək müfəttişliyi ölü bir strukturdur. Mən avqust ayında yazdığım bir məktuba yanvarda güc bəla
məktub alır. Maksimum 30 gün müddət edəsində. Ərizə və onu da baxmırlar ki, deyib bizə ərizə daxil olmur. Ərizə yazanada deyirlər ki, pandemiyadır. O, ölü bir qurumdur. O qurumun ya sən mütləq dərəcədə yasını da qoymuram. Sosial Müdafiə Nazirliyi tərkibindən çıxarıb ölkədə Əmək Nazirliyi yaradılmalıdır. Peşəkar insanlardan ibarət. Asılı olmayan, hamısı asılıdır ölkədə. Amma Əmək Nazirliyin yaradılması... Orada sahib olmayıb. O, hansı ki 90 min işçinin pensiyasını ləğv edir və illərdən bu insanlara... O, Sahil Babayevin böyründə gəzəndə, yanındadır da, əmək müfəttişliyi tamamilə ölü bir qurumdur. Reklam eləyirlər indi Facebookda. Hər dəfə də yazıram ki, ARM maddə 15 funksiyası ondan ibarətdir. Qanunvericilik xatırladı. Və sən gel burada adamlara qanunvericilik dərsi keçincə, git idarə müəssisələrdə həmin qanunvericiliyin icra vəziyyətini yoxla. Azərbaycan Əmək Məcəlləsinin 309-cu maddəsi o maddədə deyilir ki, bu məcəllənin icrasını dövlət ictimai nəzarəti həmkarlar təşkilatı yaradılma yerinə yetirməlidir. Azərbaycanda həmkarlar təşkilatı, konfederasiyası 27 il bundan, 28 il bundan əvvəl yaradılıb, Səttar Məhvəliyə, o kresloya 28 il bundan qaba 30 durulub, parlamentdə də bir kreslo 30 durub, 2 kreslo dayanır. Amma bu həmkarlar təşkilatı işçinin yanında deyil. Onlar işçinin ixtisar olunmasına da, işçilərin platformada üstünə çıxan... Yox, məsələn, ölkədə tələbələr də bizə. Hamısı. Tələbələrin təqaidlərindən 1%, 2% tutulmasıdır. Oğlum, bu qeyri qanunudur. Azərbaycan Əmək Məcəlləsinə ziddir. 175 maddə 1. Heç kəsin işçinin, tələbənin, müəllimin yazılı ərizəsi olmadan idarə müdürünə yazırlar ki, mən buxalçı idarə müdürünə tabi edir. Mənim əmək haqqımdan həmkarlar təşkilatı üçün müəyyən faiz pul çöküb, 1%-in, 2%-in. Hansı ki, bu yaxınlarda yaşat fondu şirkətinin işçilərində baş vermişdir bu axı, 10% müəyyənlə köçürməyənləri işdən çıxarırsaqlarına qala hədə vermişdir. Məcburi eləyiblər. Amma mən sənə deyim və yazmışam da, hər hansı bir iş, bizim məhkəmə presidentimiz var, eləmişik. İşçi istənilən vaxt, idarə rəhbərinə yaza bilər ki, məndən qeyri qanunu tutduğum pulu qeyri qaytar. İdarə müdürü hara keçir, bu onun problemidir. Və işçi, mən işçi olsaydım, həmkarlar təşkilatının indiki halda üzv olmazdı. Həmkarlar təşkilatı sadəcə ən yaxşı vəsaitə malik olub, işçinin haqqını müdafiə eləməyən, həmin vəsaitdən bəhrələnən bir qurumdur. İşçinin vəziyyətini ağırlaşdıran, qərarların qabulunda iştirak edən bir qurumdur. Mən düşünürəm ki, çoxdan onlara dur deməyin vaxtı idi. Çox təəssüflər olsun, proses tamam edir, ölkədə işsizliyi artır, ilçilə işsizliyin artılması, yoxsulluğun artmasının səbəb olacaq. İndi gənə statistikanı oxuyuram ki, işsizin sayı azalır. Nə qədər bu yalandan? Bu da bilsən nəyinə qədərdir? Oğlum, alternativ hesabatlar yoxdur. Vətəndaş cəmiyyətini elə bir günə salıblar ki, bir qismini veriblər Nazirliyin yanında ki, İctimai şuralar yanında, yəni ki, Nazirliyin tərkibinə, Əmək Müfəttişliyi görürsən, Sosial Müdafiə Nazirliyin yanındadır. İctimai şuraları da yaradıblar, özləri, Nazirliyi özü yığır, özü yaradır və tədricən QHT-lərin müstəqilliyini tamamilə məhv etməklə olacaq pionir komsomol təşkilatları zadı var idi. Onlara döndərməklə artıq nə nəzarət var, nə alternativ hesablatlar var, nə həmin dediyim işsizliyin həqiqətən monitoring qiymətləndirən artarı ortaya real qiymətlər, real rəqəmlər qoyan var. Nə qədər ki, vətəndaş cəmiyyəti də məhv olunur, Qeyd edirlər özləri də bunun marağındadır. Gedib öründə dururlar, çoxsa nə saytı var, nə fəaliyyəti var və düşünürlər ki, gedib böyrərində, nazirin böyründə durur və özümüzü xoşbəxt hiss eləyirik. Bu, Rauf Zeyid yoxsa... Ümumiyyətlə QHT forumu. Bəli, yəni şəkillər çəkdirirlər növbəti o qrantlarda. Məsələn, hansı ki, o qrantların hara xərcləndiyi, hesabatı, heç də bəlli olmur həmin o vətəndaş cəmiyyətində, məruz vətəndaş cəmiyyət nümayəndələrinin.
aldığı dövlət büdcəsindən aldığı qrantların sonu bilinmir normal olaraq. Hesabatlar da yoxdur ortada. Nə saytlar var? Sən bir gir sayta bax ki, axtarışa deyir. Az sayda qeyri-hökumət təşkilatlarının saytı var. Onu da başa düşürəm ki, sayt saxlamaq çətindir. Hansısa bir hesaba təqdimat aparmaq hamısı maliyyə vəsaiti tələb eləyir. Ofis saxlamaq maliyyə vəsaiti tələb eləyir. Bu hamısı sənin dediyimdə, mənim sadaladığımda, ictimai şuralarda bu imitasiya ki, dövlət başçısı deyir ki, ictimai nəzarət qaça-qaça düşür və ortaya yığışırlar dazirlikdən bölünə. Sadəcə ayıbdır. Özünü hörmət edən, özünü müstəqil hesab edən qeyd məncə. Öz işləridir, özləri bilərlər. Heç vaxt biz qapaz altı olmamışıq. Mirvari, sonda bir məsələni soruşmaq istəyirəm sizdən. Azərbaycanda hansı ki insan haqları ilə bağlı fəaliyyət göstərən insanlar olsun, əmək qanunverici, qorunmasını tələb edən insanlar və ya siyasi, siyasi fəaliyyəti olan insanların yəni, belə bir mübarizəsi olsa, istər hakimiyyəti, istər digər bir məmurlara qarşı onların sosial şəbəkələrdə və ya kütlə informasiya vasitələrində rüsvay edici, yəni dınarası, belə bir məlumatların paylaşılması, yayılması, bu nə dərəcədə qanuna ziddir? Bilirsən, qanunlarımız insanın şəxsi məlumatlarının yayılmasını, onun icazəsi olmadan, bu və ya digər hətta şəkillərin də yayılmasını qadağa qoyur. İnsan özünün razılığı olmadı. Elə adamlar var ki, ictimaiyyət deputatlar da onların sadəcə şəkilləri, görüşləri yayıla bilər. Sadəcə məni narahat edən başqa şeydir. Birinci, o şəkili çəkmək, videonu çəkən, yayan adamın fərqi yoxdur. Öz arvadının, bacısının, anasının videosuna əgər. Eyni qadınlar, eynidir, kişilər də eynidir. Sadəcə olaraq öz ailəsini yaymış olur, öz nəslini yaymış olur, nəslini kişiləri ilə, arvadları ilə bir yerə yaymış olur və bir növ özünə qarşıdır. Çəkdiyi insana qarşı yox, özünün əxlaqsızlığının sübutudur və bir də ki, həmin videoları yayanların əxlaqının göstəricisidir. Tutaq ki, hansısa bir video çəkilibsə və onu yaymağına məşğul olan özdə əxlaqsızlıqdır. Və bir də ki, nə ilə razı dölürəm, bu dölə. Bəzən ki, siz elə bilirsiniz ki, əxlaqsız videolar yayılan bu və ya digər siyasi, ya vəzifə şəxsi, ya ictimai yükü olan... Qeyri-siyasi. Yox, onlarla əlaqədər olur. Onu biləsən ki, bəlkə də var, bəlkə də var ki, belə əxlaqsız forma videoları yayan çoxdur bəlkə də. Sadəcə olaraq sahib olmayan, yiyəsi olmayan, cavan qızlar var ki, onları şantaj eləyirlər, ailə dağıdırlar, bəzən abırına qısılıb, müəyyən ödənişlər edən insanlar var ki, onun ailə həyatı yayılmasını, dağılmasını, istər kişi olsun, istər qadın olsun, bəzən cavan qızların həyatı müdaxilələr, ömründə ümumiyyətlə ərə getməmiş, deyim ki, sadə löflüyündən, insanları inanılan olan adamlara da var. Sadəcə onlara çox təəssüflər olsun ki, yalnız yüklü insanları, yəni ictimai siyasi yüklü insanların müdafiəsi təşkil olur ki, onların ailəsinə gəlirlər, olan ailəsini bu və ya digər vasitə ilə ailəsini açıqlamaqla, onları nüfuza salmaqla məşğul olur. Sadəcə mən deyirəm ki, bu nüfuzdan salmaq deyil, sadəcə onu təzəldən dünyaya tanıdırsınız ki, belə bir insan var, bəlkə də insan fəaliyyətini də saxlayıb, var və o ona görə də kimsə narahat olur. Mən bəzən deyirlər ki, siyasi hakimiyyəti də qınırlar ki, onu sifarişdir. Mən inanmıram siyasi həkim. Mən elə insanlar var ki, əxlaqsızlığın həddini aşıb intiqam almaq üçün deyirlər bir-birindən. Bu biznes sahəsində, bu insan hüquqları sahəsində ola bilər. Sadəcə özün görürsən ki, bu başqa bir şeydir. Mənim qızım haqqında da sarsaq sözlümüşlər Bakı təhsil idarəsindən, şəxslərdən biri, çətə üzvlərindən biri də deyirlər, nüfuzdan salmağa çalışırlar, başqa yerini intiqam almağa çalışırlar. O, Sevil kinosunda olduğunu ki, başa düşmürlər ki, aslan pəncəsi deyənlər orada. Mən o günü qalmamışam ki, övladımı müdafiə eləməyim.
Amma mən də çalışardım ki, mən də çox istəyərdim ki, bizim tək sosial şəbəkədəki insanlar yox. Mətbuatımız, azad mətbuat az qalıb. Özüm bilirsən ki, barmağına sayılası qalıb. Barmağına sayılası müstəqil qeyd edilən və hüquq müdafiəçilər qalıb. Və onlar bir-birinin arxasına dursun və artıq bu çürüməkdə olan cəmiyyətə qarşı da mübarizə lazımdır. O cəmiyyətin, ictimaiyyətin özünün etirazı, təpkisi olmazsa, bax, belə hallar müşahidə olacaq. Əxlaqsız videolarda, tərbiyəsizlikdə, onun bununla qadınlara, qızlara qarşı zorakılıqda, bu əxlaqı zorakılığı mən deyirəm, çünki mən ailə zorakı o sahədə məşğul deyirəm, işdə zorakılığına, qadınlara qarşı cinsi qısnağla da əlaqədər biz məşğul oluruq, üzə çıxartmadığımız da olur, üzə çıxartdığımız da olur. Sadəcə olaraq, bundan hökumətdən tələb eləməkdənsə, Daxili İşlər Nazirliyinə, yəni başqa qurumları ittiham eləməkdənsə araşdırarıq və mən deyirəm, özümüz günahkar. Nə siyasi hakimiyyətdir günahkar, nə Daxili İşlər Nazirliyidir, nə də açıq qaba iddadanar. Nə qədər ki, dinməyəcək, nə qədər ki, cəmiyyət o birisinə olunan baskıya görə susacaq ki, mən bir misal yazmışdım, Əzrail'lə biri, xarş edir ki, mən ölməmişdim, bir az qabaq mənə xəbərdarlıq edir, canım almağa gəlməmiş. O qonşunun, bu qonşunun canı alınır, Əzrail bunun otağına gələndə deyir, biz danışmışdıq da axı. Deyir, bəs o canlarını aldırdığım sənə bir mesaj xəbərdarlıq deyildi. Cəmiyyətdə, ictimaiyyətdə yaşayan hər birimiz, cavanı da, yaşlısı da, ağbirçəyi də, axsaqqalı da düşünməlidir ki, bugün əxlaqsız, tərbiyəsizlik, şərəfsizlik edən kiminsə ailəsinin, arvad uşağının videosunu düz vəziyyətdə olmayan çəkilişlə cəmiyyətə yayırsa, sursansa sabah nə sənin yaşına baxacaqlar, nə sənin tutduğun mövqeyə baxacaqlar, bunu icra başçısına deyərlər, bunu nazirlərə deyərlər, hamıya baş eləyəcəklər. Ona görə də susmayın. Sabah o təpki hər birimizin başına deyə bilər.